Azərbaycanda regionların inkişafın proqramlarla icrası mexanizmi ümummilli lider Heydər Əliyevin mütərəqqi iqtisadi islahatlarının Prezident İlham Əliyev tərəfindən keyfiyyətcə yeni kursla davamıdır. 2004-cü ildən indiyədək icra olunan 3 proqram sübut etdi ki, ən qısa müddətdə böyük miqyaslı infrastruktur layihələrinin icrası reallıqdır. Uğurun əsasında həm də gedişata birbaşa nəzarət durur. Hazırda 2019-2023-cü illər üzrə 4-cü regional inkişaf proqramının icrası davam edir. Gəncə şəhər bu proqram müstəvisindən sadəcə 3-cü İlham Əliyevin prezidentlik dövründən indiyədək 18-ci səfəridir.